Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Xalq artisti Könül Xasiyeva Milli Konservatoriyada dərs demək istədiyini bildirib. Xəbər verilir ki, sənətkar bu barədə Space TV-də yayınlanan İbo Show verilişinə qonaq olarkən danışıb. Xanəndə müraciətinə hələ də cavab ala bilmədiyini deyib. Sentyabr ayının əvvəlində Milli Konservatoriyada dərs demək üçün rəhbərliyə müraciət etmişəm. Əvvəl vaxtım yox idi, çalışa bilmirdim. Amma indi elə bir yaşdayam ki, insan artıq bildiklərini bölüşmək, dərs demək istəyir. Xalq artisti deyib ki, konservatoriyadan cavab ala bilməyib. Rəhbərlik mənə cavab verdi ki, müraciətinizi dəyərləndirəcəyik, araşdıracağıq və sizə cavab veriləcək. Amma hələ də bir cavab almamışam. Onların nəyi araşdırdığını da başa düşə bilmirəm.